Azərbaycan kinematografiyasının inkişafında xüsusi xidmətləri olan Respublikanın əməkdar incəsənət xadimi tanınmış kinorejissor Lətif Səfərovun həyat və yaradıcılığından danışacaq. İlk bədii film çəkildiyi dövrdən ona təzyiqlər olmuş. Talin gözlənilməz zərbələrinə məruz qalmış, lakin heç vaxt heç kimin qarşısında əyilməyib özünə və sənətinə xəyanət etməmişdi. Bu dönməz xarakter həyatın hər üzünü görmüş Lətifdə ta uşaqlıqdan başlayıb uzun illər ərzində formalaşmışdı.